Hə, heç nə arvad uşağı yığıb aparıram dənizə. Vaxtın varsa sən də uşaqları götür gəl. Davay. Şürəm dəsmalları da götürdüm. Əla bomba kimi. Onlar ikimizi də götürək. Ay ürəyim dənizə gedirik, it vaxtıdır, camaat narahat olar, başını burax. Qulaq as. Popları da götürdüm. Daha mənə dənizdə demək ki, filan meyvəni istəyirəm, filan meyvəni al. İstədiyim bütün meyvənin adı da, dilimi də popun içində. Bu da var. Onda anamla atamı götürək də. Mən deyirəm camaata narahatçılıq verməyək, sən deyirsən anamla atamı götürək. Niyə, nə eləyir sənə? Ay yadımda deyil keçən ay atamgillə getdik dənizə. Atam dənizə çatan kimi 50 qram vurdu, girdi suya ki, ay camaat mən qayıqam gəlin mənim belimə. Onda anamı götürək. A anan ondan da betər. Dənizə çatan kimi bir saat oturur, gün vurur təpəsindən, uzanır qayalıqların yanındakı su pərisi ilə şəkil çəkdirmək 5 manat. Onda öz ananla atam. Onlar ordadır. Nə yaxşı bizdən qabaq gediblər? Ha, bizdən qabaq getməyiblər. Yadında deyil. Keçən ay atamın revmatizmasına görə mamam onu quma bastırdı. Arvadın yadından çıxıb kişini hara bastırıb. Bir aydır yazıq kişi qumun altında çabalayır, tapa bilmirik. Qulaq as, o dəmir axtaran da götür, bitdi deyil, onu da götür gedək.